Salam dostlar, xoş gördük hər birinizi. Dostlar, ot biçənə belə bir şey düzəltmişdim. Amma biçmə videosunu çəkəmədim. Yoxlamaq videosunu daha doğrusu. Bunu nədən düzəltmişəm? Baxın, adi odun doğrayan sepidir. Zinciri. Baxın, bu da doğrama çişləri. Üstündədir, hələ sökməmişəm. Bu satın alma var, onlarda bu odun doğrama sepləri olmur. Üç tərəfli düzəltmişəm. Belə düzəltmişdim, baxın. Burada qaynaqlamışam buraya. Bu səhv eləmirəmsə 22 olmalıdır, 22 nömrə qayğı. Ya 22-dir, ya 24-dür, nəsə iri bir şeydir. Qaykanın arxa tərəfinə üç tərəfi dəqiq tuttura bilməkdən ötürü baxın, qayka 6 tərəflidir. Hər ikisindən bir qaynaqlamışdım. Ondan sonra qaykayı ortadan balqarka ilə kəsdim, yuxaltdım. Çox qalın idi. Bunu ot biçənin ağzına bağladım. Bu orta dairə enli olduğuna görə mərkəzini tuttura bilmirdim. Neysə, bir şlankdan bir rezin kəsdim, qoydum bunun içinə. Rezin salınıq qoydum, mərkəzini düz tutturdum. Amma yenə də bu çox güclü vibrasiya verir ot biçənə. Yəni az qalır reduktorunu dağıda. Amma biçməyinə söz yoxdur, yəni əllənə keçir. Barmağım canlıqda dünən ağacı kəsdi, tulladı. Baxın, bu divdən hərəkət eləyə bilir biri. Biri hərəkət eləyə bilir divdən, hər yerdə hərəkət eləyir. Bunlar da hərəkət eləyirlər. Amma bir şey var ki, bu ikisi, bununla bu divdən hərəkət eləmir, baxın. Divini qaynaqlamışam deyil. Baxın, buradan qaynaqlanıb. Bu da o bir tərəfdən qaynaqlanmış oluyor, deyəsən. Hə, bu da buradan qaynaqlanıb. Hərəkət eləmir. Amma bu qaynaqlanmadı, bu hərəkət eləyir. Qaynaq axıntısı tutmadı bunu. O birisilərini tutub deyin axıntı. Ərinti tutub deyin, onlar qımıllamır. İndi ola bilsin ki, bu biri hərəkət eləyir, bu ikisinin divi hərəkət eləmir. Ondan ola bilər ki, bunun vibrasiya verməyi. İndi başqa cürə düzəldiyəm. Bunu ləv eləyirəm, daha bu ortasına bunun ot biçənin ölçüsündə şaybə tapdım. İndi belə düzəldiyəm. Belə bir şaybə tapdım. Bu şaybə bu qaykadan biraz iridir, amma mərkəz diametri çox balacadır qaykadan, baxın. Bu tam da ot biçənin oxu razmerindədir. Şaybanın iki tərəfinə də buradan drellə deşik açdım. Qarşı-qarşıya. İndi bunlardan ikisini sökeyim. Birini bu tərəfə, birini bu tərəfə. İki tərəfli olacaq bu. Əvvəl üç tərəfli idi, indi iki tərəfli olacaq. Yəni belə olacaq. Bu üçüncü tərəf olmayacaq. İki tərəfli eləyəcəm. Bunların da çiklərinin sayını da deyim. Baxın, 4 dənə kəsmə çiki var. Bu ara çiklərdə 1, 2, 3, 4, 5, 6, 7, 8, birində svarkalamışam 9. Hərəsində də 9 dənə ara çiklər var. Hərəsində 4 dənə kəsmə, 9 dənə də ara çiklər var. İndi bunlardan ikisini söküb
bu şaibiyə bəhs edəcəm. Bunların burada zaklovka yerləri var. O zaklovka yerindən buraya nəsə bir çora mı keçirəyim, ya nəsə bir şey, bəlkə də elə bunun öz zaklovkasından keçirərəm, qaynaqlayacağım oraya. Amma elə eləyəcəm ki, daha bu dəfə ya təmiz divdən hərəkət eləyən olsun, ya da ikisini də divdən birinciləri bağlayacağım, hərəkət eləməsin, sonrakılar hərəkət eləsinlər. Amma onda da 8 çiş eləyəcəm, daha 9 yox. Bu balacalar 8 çiş olacaq. Yəni təxminən bir 1 santi gödəldəcəm. Yəni o qədər də yetir, çox uzun olmağına ehtiyac yoxdur. İndi belə düzəldəcəm bunu, bu şaibə ilə ki, şaibə oraya tam oturur da, bunu mərkəzləşdirməyə ehtiyac qalmır, amma bunu mərkəzləşdirmək lazım idi. Baxın, boltun mərkəzi qaykanın nə qədər yekədir. Dostlar, indi belə düzəltdim. Buraya 2 dənə şurub qoydum, pərçimlədim. Zaklovkaladım belə. Amma bu zaklovkadan başqa hər yerləri hərəkət eləyir. Özdə iki tərəfə də eyni oldu. 8 dənə 4 dənə kəsən çiş, 8 dənə də balaya çiş, ara çişlər, hər tərəf eyni oldu. İndi qalır bunu yoxlamaq. Bu özünün üstündə gələndir. Dostlar, düzəltdim, yoxladım onu, super işlədi. Nə vibrasiya vermir, nə heç bir əsməcəsi yox, heç bir problemi yox. Tam dəqiqliyi ilə işləyir, mərkəzində düz tutdura bildim. Əvvəlki yəqin ki 3 tərəfli imiş, ona görə, həm 3 tərəfli olduğuna görə, həm də mərkəz dairəsi eyni olduğuna görə onu tutduramıyordum. Amma indi 2 dənəli düzəltdim, 2 tərəfli. Həm 2 tərəfli düzəltdim, həm mərkəz dairəsi tam da o tüpçənin mərkəzi oxuna uyğundur. Düzəltdim, yoxladım, problemsiz işləyir, yaxşı da biçir. Belə dostlar, bu videomuzda belə oldu. Salamat qalın, gələn videomuzda görüşərik.